gəncləri, yeni yetmələrin bu tip ailədəçilik olmasının əsas səbəbləri onların özündədir, yoxsa cəmiyyətdəmir, ailədəmir, təhsildəmir və s. Yəni, daha balansı qorusa kimdir burada əsas günahkar? Olarmı, mən üç strukturu izah edeyim sizə. Baxın, eyni maddədən istifadə edən minlərlə gənc var və yaxud da minlərlə yeni yetmə var. Amma bir dəfə siqaret çəkəndə və yaxud da misal üçün bir dəfə spirtli içki içəndə və yaxud da bir dəfə hansısa maddədən istifadə edəndə sizə sual verirəm. Asılı olursunuz. Düzdürmü? Gənclər üçün də bu belədir. Eyni maddədən istifadə edən nə qədər adam var, amma hamıda asıllıq yaranmır. Deməli, bunun xarakter kökü var. Xarakterindən asıllıq arasında asıllığa yatqın olan xarakter tipləri var. İkinci, mühit məsələsidir. Yəni, misal üçün, sizin mühitiniz daima bunu dəstəkləyən mühitdirmi, sosial mühitiniz, dost çevrəniz? Burada açıq sualdır. Əgər belədirsə, bu artıq ciddi bir təhlükədir. Çünki narkomaniyanın hətta biz müalicəsindən sonra bilə, cəmiyyətə qayıdandan sonra eyni dost mühitinə getdi deyə hər şeyi yenidən başlayan, daha ağır səviyyədə başlayan insanlar görürük. Bunun digər bir tipi də, ümumiyyətlə, bilirsiniz necə deyə bilərəm, bunun dünya görüşü baxımından necə qarşılanıb qarşılanmamağıdır. Yəni, baxın, bu cəmiyyətin dünya görüşündən söhbət gedir. Misal üçün, xaricilə Azərbaycanın dünya görüşü eyni deyildir, üzvmü? Orada müəyyən hissəyə qədər legaldır, müəyyən hissəyə qədər istifadə edə bilərsiniz, bizdə yox. Və yaxud da bizdə bu daha limitlidir. Deməli, cəmiyyətin ümumi baxış açısından da asıldı. Sualınızın ümumi cavabı budur ki, xarakterdən asıldı, mühitdən asıldı və yaşadığın ümumi, belə deyək, etnopsixologiyadan asıldı bunlar. Amma məktəb sistemindən, cəzalandırma sistemindən, stres verici faktorları ciddi şəkildə artıran səbəbləri də biz aradan qaldırmalıyıq təbii ki.